Salam əzizlər, bugün mən sizlərlə çox dadlı ballı tort resepti paylaşacağım. Əvvəlcə xəmir üçün 100 qram çərə yağı, 1 stəkan şəkər, 1 xörək qaşığı soda. Bunları yaxşı-yaxşı qarışdıracağım. Ocağımızdakı çox vamxoddadır, özü dəmirin üzərində yerləşdirmişəm. Ona görə ki, yumurtamız bişməsin. Sonra da 3 yemək qaşığı bal əlavə edirik. Üç ədəd də yumurta. Sonra da bunları burada qəşək-qəşək qarışdıracağıq. Əzizləyicilər, şəkərlə yağ tam əriyənə qədər bunu vamxodda bu cür qarışdıracağıq. Əzizləyicilər, şəkərlə yağ da görürsünüz necə gözəl tam əridi. İndi bunu götürmək vaxtıdır. 4 stəkan yarımda un əlavə edirəm, əliyirəm. Unu da dərhal əliyib qarışdırmaq lazımdır, əzizləyicilər. Bu qaydada tez dərhal qarışdırırıq. Yaxşı-yaxşı bu cür qarışdırırıq. Bu cür qəşək-qəşək qarışdırdıqdan sonra lazım üstü onun üzərini. Xəmrimizi qəşək bu cür qazandan alırıq, yerləşdiririk stolun üzərinə. Əzizləyicilər, bu cür biraz un səpirik altına. Sonra da bu cür yoğururuq. Toparıya-toparıya bu qaydada yoğururuq. Ki, biraz bərkisin, kündən eləyəndə əlimizə yapışmasın. Bu qaydada yoğururuq, əzizləyicilər. Xəmir də özünə gəldi. İndi bunu yuvarlayıb böləcəyik. Xəmirimi də 9 hissəyə bölürəm. 9 ədəd kündəm olacaq. Bu qaydada bölürük. İndi də xəmirimi kündəliyirəm. Bu qaydada kündəliyib yerləşdirəcəm boş qaba. Kündəmin də iriliyi bu boydadır, əzizləyicilər. Görürsünüz? İndi yerləşdirim qabıma bu qaydada. Hamısını bir-bir kündəliyib yazım qabı. Əzizləyicilər, kündələrimi də hamısını qəşək kündələdim. İndi üzərlərini örtürəm bu qaydada. Sonra aparıb soyuducuya yerləşdirib 50 dəqiqə gözlətdirəcəm əzizləyicilər. Ki xəmrimiz bərkisin, açanda qəşək açılsın. Kündələri də 50 dəqiqə soyuducuda gözlətdim. Kündələrin hamısını bir-bir yayıb pişirəcəm əzizləyicilər. İndi bir ədədini götürürəm. Qalan hissəsini də soyuducuya yerləşdirirəm. Burada qalsa istiləşər, yaxşı açılmaz. Mən bu kündəni yaymazdan əvvəl pişirmə kağızın stolun üzərinə bu cür 4 yerdən skotçla yapışdırmışam belə. Ona görə yapışdırmışam ki, bu pişirmə kağızı stolun üzərində sürüşür. Yaymamıza mane olur. Ona görə bərkitmişəm. İndi mən hamısını bu qaydada bir-bir açacağım. Kündəmizin altına bu cür un səpirik. Biraz da üzərinə. Sonra bu cür yastılayırıq. Sonra bu cür açırıq. Bütün kündələri bu qaydada yayacağım əzizləyicilər. Əgər bunu biz stolun üzərində yaysaq, tepsiyə yerləşdirə bilmərik, qırılar. Bunun yolu bu qaydadadır ki, kağızın üzərində qəşək yayaq nazik. Rahatçılıqla da tepsimizə yerləşdirək. Görürsünüz əzizləyicilər, kağız necə qəşək qalıb yerində. Bax, bu qaydada eləsəz siz də çox rahat olarsınız. Xəmiri də bu ölçüdə yaydım. Xəmiri də çəmbərlə qəşək halqavari kəsəcəm. Çəmbərin də buradan bura 25 santımdır. Bu qaydada yerləşdirəcəyik üzərinə qəşək. Bu cür əlimizlə sıxacağıq, qəşək kəsəcəyik. Kəsəndən sonra da bu qıraqların biraz aralaşdırırıq.
Ətrafına düzüb pişirəcəyik belə. Xəmrində hər yerinə bu cür çəngəl batırırıq ki, pişəndə qabarmasın. Düz olsun. Kündələrimin hamısını bu cür yayacağım. Sonra da bu qaydada kəsəcəm, tepsiyə yerləşdirib hamısını belə bu cür pişirəcəm. Sonra da tepsini bu qaydada stolun qırağından belə tuturuq. Sonra da kağızı bu cür tutub çəkirik. Bax bu qaydada. Gördünüz əzizləyicilər. Hamısını bu qaydada səlgəli açıb, kəsib, o qaydada da yerləşdirib pişirəcəyik. Bütün xəmirləri 180 dərəcədə biraz qızarana qədər pişirəcəm. Görün necə gözəl pişibdir. 6 dəqiqə təxminən pişir. Qırağın da qırıntıların bu cür qaba yerləşdiririk. Axırda bunu ovub tortumuzun üzərinə vuracaq, əzizləyicilər. Əzizləyicilər, tortun ara qatlarını pişirdim. Görün necə gözəl pişibdir. Arxası nə unlu deyil, nə yanıq deyil. Görürsünüz necə gözəldir, əzizləyicilər. Baxın. Görürsünüz. Çox qəşəkdir. Hamısının da ölçüsü eyni. Çox gözəl pişiblər. Əzizləyicilər, ara qatların qırağına çıxan qırıntıları indi əlimdə bu cür olacaq. Bu qaydada ovacağım, sonra da blenderdən keçirəcəm. Ovuqları da blenderə yerləşdirirəm, əzizləyicilər. İndi də blenderdən keçirəcəm. Bu ovuqların içərisinə qatmaq üçün bir stəkanda cəvizim var. İndi onu da blenderdən keçirib qatacağım onun içərisinə. Onu da çox qəşəkdir. Cəvizi də blenderdən keçirdikdən sonra əlavə edirəm bu ovuqların üzərinə. Və bu qaydada çox qəşək olur belə. Cəvizlə ovuqları bir-birinə qəşək-qəşək qarışdıracağım bu cür. Ovuntunun içərisində cəviz olanda mükəmməl olur. Çox qəşək olur, əzizləyicilər. Çox gözəl aromat verir. Kremi üçün 250 qram pudra şəkəri. 500 qram da xama əlavə edirəm. Yağlılığı 25% olan mən xamadan istifadə elədim, əzizləyicilər. İndi də 35% olan slipka əlavə edirəm üzərinə. Bir paketdə vanilin əlavə edirəm. Kremi hazırlayanda xamada, slipkada hər ikisi də soyuq şəkildə olmalıdır. Onda krem qəşəy alınır. Görün necə gözəl kremdə əzizləyicilər. Xama ilə slipka çox qəşəy olur.
O unla horçum eləyəndə o tortu yaxşı eləmir. Görürsünüz necə gözəldir. Tortu çox möhtəşəm eləyir. Çox qəşək kremdir. Baxın. Çox qəşəkdir əzizləyicilər. Tortun ara qatlarına krem çəkib üst-üstə yerləşdirəcəm. Birinci tortun altlığına biraz yenə krem çəkirəm. Tortumuz üzərindən sürüşməsin. Bax bu qaydada görürsünüz. Ondan sonra ara qatlarını bir-bir yerləşdirəcəm üzərinə. Tən ortada bu qaydada yerləşdiririk. Görürsünüz. Bu cür kremi qəşək-qəşək çəkirəm əzizləyicilər. Digər qatı da yenə üzərinə bu qaydada yerləşdiririk. Düzgün bu qaydada əlimizlə düzəldirik. Tam üzərində bir-birinin üzərində qəşək otursun. Sonra üzərinə kremi çəkirik. Digərində yenə də yerləşdiririk üzərinə bu qaydada. Yenə də düzgün formada oturtmalıyıq üzərində. Əzizləyicilər, bütün qatları yerləşdirəndən sonra indi üzərinin kremini çəkirik. Üzərinin kremi də qalın olmalıdır. Tortun da üzərinə qəşək kremi çəkdim. İndi ovuqları yerləşdirirəm üzərinə bu qaydada. Bax belə. Bu qaydada belə sıxa-sıxa üzərinə. Qəşək vururuq. Bax bu cür sıxa-sıxa üzərinə, kremin üzərinə yerləşir. Qəşək ovuntur. Onda qəşək görüntü olur belə. Bax bu cür sıxırıq üzərinə. Ovuqdan indi də tortun üzərinə yerləşdirəcəm bu qaydada. Bu qaydada səlgəli yerləşdirdik üzərinə. Ovuntuların hamısını vurdum üzərinə. Görürsünüz necə gözəldir. Mən bu gözəl ballı tortumuzu bir gecə səhərə qədər soyuducuda gözlədəcəm. Tortu da bir gecə soyuducuda gözlətdim. İndi servis edəcəm. Tortumuzu da kəsirik, əzizləyicilər. Bu qayda da kəsirik. Görün tortumuz necə gözəldir. Ara qatları üst-üstə elə oturubdur ki, çox möhtəşəmdir. Baxın, görün necə gözəldir, əzizləyicilər. Görün, ballı tortumuz necə yup-yumuşaqdır, əzizləyicilər. Görün, necə gözəldir. O qədər dadlıdır, o qədər tamlıdır. O qədər ətri var ki, cəvzi üstündə tamam başqa bir aromat verir. Əzizləyicilər, bu çox dadlı, ballı tort haqqında da fikirlərinizi bildirə bilərsiniz. Özünüzə yaxşı baxın, sağ olun.